Ucarda ölümlə nəticələnən dəhşətli yol qəzası baş verib. Hadisə gün orta saatlarında Bakı Qazı avtomobil yolunda Ucarın Müsüslü kəndi ərazisindən keçən hissəsində qeyd alınıb. İlkin məlumatlara görə Kürdəmirdən Ucar istiqamətində hərəkətdə olan avtomobilin sürücüsü 1964-cü il təvəllüdlü Ağsu rayon sakini Tahir Mehdiyevin idarə etməni itirdiyindən hadisə baş verib. Yol qəzasından sonra yanacaq daşıyan avtomobil yol kənarına aşıb və bundan sonra güclü yanğın qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerinə cəlb edilsə də, yanğının qarşısını qısa müddətdə almaq mümkün olmayıb. Sürücü avtomobilin içərisində yanaraq ölüb. Qəzadan sonra baş verən yanğın yaxınlıqda olan tövləyə keçib. Alov qısa müddətdə tikilini də öz zənginə alıb. Əraziyə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin canlı qüvvəsi və texnikası yanğının qarşısını alıb. Yanğın tam söndürüldükdən sonra maşında sıxılı vəziyyətdə qalan sürücünün meyti çıxardılaraq aidiyyəti üzrə təhvil verilib. Hadisənin dəqiq baş vermə səbəbi və təfərrüatları aparılan araşdırmaların sonunda bəlli olacaq.